Yenə yığdı Putin uşaqların yanına, özünüzü yaxşı aparın dedi. Ha. Bəs yaxşı, keçən il Böyük Vətən müharibəsindən sonra bunlar yığışdılar, bu üç dənə quldur yığışdılar bir yerə. İlxoz Kalxozov işte yekə-yekə dedi ki, Ermənistan kapitulyasiya edib, müharibə qutarıb, hər şey həll olunub, status quo cəhənnəmə gedib, Qarabağ bizimdir. İndi yenə görüşdülər. Nə görüşürdünüz? Heç o bu görüşdə ağzını açıb Xan kəndindən, Dağlıq Qarabağdan bircə kəlmə dedi mi İlxoz Kalxozoviç Komsomolski? Amma Paşiki gördünüz də, sözün dedi, arxasında da durdu. Və istəklərini də bir dəhə elan etdi ki, onun dedikləri olmayınca, istədikləri olmayınca müharibə qutarmayıb. Putin də başladı malalamağa. İlxozun heç səsi də çıxmadı. Nə oldu, bəs Paşinyan?